Elektron kənd təsərrüfatı sisteminə keçid prosesin şəffaflığına zəmin yaradacaq. Başqa sözlə, subyektiv istək olsa belə prosesə müdaxilə mümkün olmayacaq. Artıq payızlıq və çoxillik əkmələrə görə subsidiya almaq üçün 120 mindən çox təsərrüfat sahibi yeni sistem vasitəsilə istəyini bəyan edib. Əməkdaşımızın sürətini izləyək. Bu ildən etibarən istər gübrə, istərsə də toxuma görə fermerlərə ayrılacaq subsidiyalar yalnız elektron kənd təsərrüfatı sistemi üzərindən veriləcək. Bunun üçün fermer sistemdə qeydiyyatdan keçib subsidiya üçün müraciət etməlidir. Artıq payızlıq və çoxillik əkmələrə görə subsidiya almaq üçün 120 mindən çox təsərrüfat sahibi yeni sistem vasitəsilə istəyini bəyan edib. Onların məlumatları elektron sistem üzərindən təhlil olunaraq sahələrinin subsidiya olunması qərarı alınıb. Ayrılan vəsait artıq şəxsi hesablarına da oturub. Yanvardan marta qədər isə fermerlər yazlıq əkinlər üçün müraciət etməlidirlər. Ümumilikdə fermerin kənd təsərrüfatı sahəsindəki fəaliyyətlərinə görə alacağı bütün dövlət dəstəklərinin hamısı elektron kənd təsərrüfatı sistemi üzərindən aparılacaq. Bu bir tərəfdən artıq bu prosesin olduqca şəffaflığının artıq elə bir avtomatik mexanizmidir ki, burada şəffaflığa hər hansı bir subyektiv istək olsa belə müdaxilə mümkün deyil. Digər tərəfdən artıq biz subsidiya tədbirimizin, dövlətin əsaslı subsidiya tədbirinin nəinki hansısa bir fermer qrupu və region üzrə artıq deyək ki, 350 min fermerin hər biri üzrə ünvanlılığını müşahidə etmək mümkün olacaq. Sistem o qədər rahatdır ki, fermer evindən çıxmadan kompüter və ya mobil telefon vasitəsilə qeydiyyatdan keçir. Bundan sonra hətta subsidiya üçün müraciəti belə bir düymə ilə edə bilər. Nəticədə ölkədə mövcud olan bütün fermerlərdən ibarət formalaşmış bu məlumat bazası gələcəkdə aqrar sektorun, o cümlədən subsidiya siyasətinin daha da təkmilləşdirilməsi üçün qiymətli məlumat bazası olacaq. Elektron kənd təsərrüfatı sistemi öz-özlüyündə həm də fermerlərin torpaq göstəricilərindən bağlı da məlumatları formalaşdıracağına görə artıq hansı regionda hansı məhsullar qrupundan əkildiyindən bağlı təhlil məlumatları olacağına görə biz Kənd Təsərrüfatı Nazirliyi olaraq artıq deyək ki, müəyyən məhsullar qrupu üzrə, müxtəlif məhsullar üzrə, regionlar üzrə təhlil və proqnoz imkanlarımız da genişlənmiş olacaq. Təbii ki, bunun əsasında bizim fermerlərə gözləntilərlə bağlı proqnoz vermək imkanlarımız daha, ümumiyyətlə bazara gözləntilərlə bağlı proqnozlar vermək, siqnallar vermək imkanımız daha geniş olmuş olacaq. İndiyə kimi elektron kənd təsərrüfatı sistemində 350 mindən çox fermer qeydiyyatdan keçib. Elmar Əbülov, İlham Abbasov, ATV Xəbər.